Salam balaca dostlarım. Biz sizinlə bugün i hərfini öyrənəcəyik. İ sahibdir. Böyük i, kiçik i. İ hərfi sözün əvvəlində, ortasında və sonunda gəlir. İndi isə gəlin i hərfi ilə başlayan sözlərə birlikdə baxaq. İt, inək, iynə, ilbiz, işıqfor, ilan, ip. Hələlik dostlar, izlədiyiniz üçün təşəkkür edirəm. Bəyəndinizsə abunə olmağı unutmayın.